Salam Əmlakçıda kanalımız izləyiciləri, hər vaxtınız xeyir olsun. Bugün sizlərə yeni yasamalda Bravo Market'in yanında satışa çıxmış qanuni kötağlı mənzili təqdim edəcəm. Mənzilimiz yerləşir 18 mərtəbəli binanın 2-ci mərtəbəsində 70 kvadrat kötağdan ibarət mənzilimizdir. Mən mənzilin giriş xol hissəsini sizə təqdim edirəm. Burada mənzilimizin giriş qapısı, sanuzel, mətbəximiz, yataq otağımız və qonaq otağımız yerləşir. Mənzilimizin qonaq otağından başlayaq ətrafı təqdimata. Burada mənzilimizin qonaq otağı yerləşir. Kifayət qədər geniş ölçüyə malikdir. Binanın qazı suyu işığı daimidir. Sənəd çıxarış qupçadır. Dövlət ipotekası təsdiqlənmiş şəxslər mənzili rahat ipotekaya salıb ala bilərlər. Mənzilimizin geniş ölçüyə malik qonaq otağı. İndi isə keçək mənzilimizin yataq otağı ilə ətraflı tanış olaq. Burada mənzilimizin yataq otağı yerləşir. Mənzilimizin qiyməti şərh bölməsində qeyd olunacaqdır. Onu da qeyd edim ki, mənzil təcili satıldığı üçün bazar qiymətindən aşağı qiymətə təklif olunur. Burada mənzilimizin geniş yataq otağı yerləşir. İndi isə mətbəximiz və sanitar qovşağımızla ayrı-ayrılıqda tanış olaq. Xol hissəmizi bir daha sizə təqdim edirəm. Xolumuzda geniş şkaf yığmağa yerimiz var. Şkafımız da yığılıb, hazır vəziyyətdədir. Burada isə mənzilimizin sanitar qovşağı yerləşir. Mətbəx hissəmiz isə bu ərazidə yerləşir. Mətbəximizdən eyvanımıza çıxışımız var. Bir daha mənzil haqqında ümumi məlumatı qeyd edim. Mənzilimiz yerləşir yeni yasamalda Bravo Market'in yanında 70 kvadrat metr ölçüyə malikdir. Qanuni iki otaqdan ibarətdir. 18 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Qazı suyu işığı daimidir. Sənəd çıxarış qupçadır. Mənzil haqqında nəsə sual yaranarsa, əlaqə nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Videonu bəyənib kanala abunə olmağı unutmayın.